Keçəndə bir üz sənacı ilə söhbət elirdik verilişimizin layihəmiz çərçivəsində bir vəlişdimizdə. O bildirdi ki, deməli hemangiomalar ən çox üz, üz nahiyəsində yerləşir. Bəli. Sən demə, deməli mən öyrəndim ki, deməli onurğada, faqərədə də hemangiomalar olurmuş. Onurğada da olurmuş. Onurğada kanalın darlığı, stenoz və faqərə ə himançı olması. Bax, bunlar barədə nə deyə bilərsiz? Gemangiyomalar, eee, yəni gemangiyoma yəni, eee, damar mənbəli bir törəmə Bəl, deməkdir. Bunlar adətən e, xoş xasiyyətli bitörəmələr qrupuna aiddir. Mən həmişə xəstələr məndə gemangiyoma var, nə də təhlükəlidirikdə, mən bunu adətən e, bir dəridə olan e, nevus, yəni dəri xalları ilə müqayisə edirəm. Bir növ xəstələrə bildirirəm ki, düşünün ki, bir dərinizdə olan bir xaldan bir onurğada da var. Və əgər böyük həcmdə deyilsə, yəni həcmi böyük deyilsə, fəqət ə böyük bir hissəsini tutmursa bu böyük əhəmiyyət kəsb etmir. Böyük bir hissəsini tutduqda isə fəqərlə hər zaman simma təhlükəsi olduğundan belə olan hallarda bir hər hansı bir ə, əksər halda bir müdaxilə, yəni həmin fəqərlərin gemanjiyoma istəsinin möhkəmləndirilməsinə doğru yönəldilmiş bir neyrocərrahi tədbirlər həyata keçirmək lazımdır. Çox az hallarda bəzən aqressiv gemanjiyomalara, yəni sürətlə böyüyən bir gemanjiyomalara təsadüf olunur ki, belə olan xəstənin kontrol müayinəsi zamanı gemanjiyomanın sürətlə artmasını görə bilirsə, belə olan hallarda da ə, ə onun ölçüsündən asılı olmayaraq bir neyro cərrahi yardımə ehtiyac olur. Belə olan hallarda ə, biz adətən qeymanjioma böyüyüb aqressiv şəkildə böyüyüb onura kanalına doğru yeri ə, bir kompressiya yaratmırsa, belə olan hallarda biz qapalı əməliyyat formalarından, bir növ endoskopik əməliyyat, xatır, perkutand dediyimiz bir əməliyyat formasından istifadə edilir. Vertebroplastika deyilən bir əməliyyat tətbiq etməklə o hemangioma boşluğu xüsusi sümük sıxlığına bərabər bir xüsusi sümik sementi vasitəsilə doldurmaqla həmin fəqrənin summa təhlükəsini aradan qaldırmış oluruq. Bu tip əməliyyatlar qorxulu bir əməliyyat deyil, qısa müddətdə, ə, yəni bir fəqrənin vertebroplastikası bir 30 ə, ortalama bir 30 dəqiqə çəkən bir əməliyyat olub. Ə, və ə, hər hansı bir stasionar müalicə tələb etmir. Xəstələr gəldiyi gündə evə yazıla bilərlər və ə, hətta hətta bəzi xəstələrdə bunu yeriliklə etməklə də həyata keçirmək mümkün olur. Məsəq qeyd etdiyim kimi, myelomancyum əböyükdürsə vəfəqərən sımma təhlükəsi yaradırsa, belə olan hallarda bu vertebroplastika dediyimiz əməliyyatı tətbiq edirik. Qaldı ə, digər dediyiniz onura kanalının stenozu, sonra stenoz dediyiniz xəstəlik onurğa kanalının stenozu e, o dejenerativ xəstəyələr qrupuna aid olan bir patologiya hesab olunur. E, bu yaşla əlaqədar olaraq onurğada gedən dejenerativ dəyişikliklər qabaqlar buna osteoxondroz və yaxud e, el arasında düzləşmə deyirlər belə bir patologiyanın əsasında əslində onurğada gedən dejenerativ proseslər gedir və tibbada onurğanın dejenerativ xəstəlikləri hesab olunur. E, stenoz onurğanın dejenerativ xəstəliklərindən biridir. Eee bu insan yaşadığı boyunca onun rəğasını təşkil edən bağ elementlərində eee qalınlaşma baş verir.